istini mükemmel sələs öyrənmək istəyirsənsə, bax bir dənə dinləmək sənə bəs eləyəcək. Bir dənə səbəb, bir dənə. O da psixologiyadır. You won't get much done if you only grind on the days of good. Yəni sən yalnız yaxşı günlərdə işləməklə həyatda işləməklə ola bilməyəcəksən. Biz artıq 4 ildir ki, ingilis dili öyrədilməsi sahəsində yüzlərlə tələbələrə kömək etmişik. Bu günləri ingilis dili öyrənilməsində 3 əsas tip, 5 əsas tip, nə bilim, IELTS-da uğurlu olmaq istəyirsiniz, sən bunu eləyin, onu eləyin. Yəni, bu şəkildə yəni, səmimi olmayan danışıqlar aparmaq istəmirəm sizinlə. Bugün bizim sizlə paylaşacağımız birinci mövzu olacaq. Biraz qəribə səslənəcək bilirəm, çünki siz adətən kurslarda və digər ingilis dilini bilən şəxslərdən bunu soruşsanız, fərqli cavab alacaqsınız. İngilis dilini necə qısa sürətdə, qısa zamanda öyrənim? Birinci cavab sizə bu olacaq. Çalışın, bacardığınız qədər danışasınız. Mən isə əksini deyəcəm. Xüsusilə ingilis dilini öyrənməyə başlayırsınızsa, heç bir şəkildə danışmağa cəhd etməyin. Yenə deyirəm, bilirəm, qeyri-adi səslənir, amma bu mənim 100% sınavdan keçirdiyim bir metoddur. Öz üzərimdə tətbiq etdiyim metoddur və qısaca sizə bu barədə məlumat verəcəm və bununla mən nə demək istəyirəm əslində. Danışmaq lazım deyil, dinləmək lazımdır. Xüsusilə ingilis dilini yeni öyrənən insanlar ilk 6 ayda, demirəm heç bir şey danışmayın, amma vaxtınızın çoxunu səmərəsiz şəkildə, nə bilim, filan yerdə conversation var, filan yerdə belə bir şey var, danışırlar, mən qaçım orada, bölüşür. Bunlar lazım deyil. İndi mən sizə izah edəcəm bunlar niyə lazım deyirlər. Ancaq siz ilk 6 ayınızı, xüsusilə ilk 6 ayınızı, bu çox kritik periyoddur, yalnız dinləməyə sərf edərsiniz də. Sizə lazım deyil, sizin yanınızda hər hansısa bir native speaker olsun və ya da ingilisini mükəmməl şəxs, bilən şəxs olsun, bu ehtiyac yoxdur. Kurslara gelsə təbii ki, bu sizin sürətləndirə bilər prosesi. Amma getməsəniz belə fərz edək ki, özüm evdə oturaraq nə şəkildə öyrənə bilərəm. Bəli, burada listening, dinləmə sizin köməyinizə çatacaq. Mən nəyə görə deyirəm ki, ilkin vaxtlardan danışmayın, daha çox dinləyin. Çünki, bilirsiniz mi, yəni insan əgər oturarsa, bir ay ərzində, məsələn, sizə müxtəlif kurs buklar təklif olunacaq. Ta ki, götürək bunlardan, bazarda məşhur olanlar bilirsiniz, hər halda English File-dır və yaxud da Speak Out-dur, nə bilim, Cutting Edge-dir və s. və s. Fərz edək ki, onun birincisini götürürsünüz beginner səviyyəsindən və ilk ayda siz kitabın 5 unitini öyrənirsiniz. 5 unitini öyrənirsiniz, təbii ki, 5 unitdə artıq sizə ən azından zəruri məlumatlar ki var, məsələn, özümü təqdim etmə, məsələn, bir restoranda oturarkən, parkda oturarkən insanlarla diyaloq qurma. Bu səviyyədə sizə vocabulary, qrammatika orada zaten kitabda veriləcək. Və siz bunu öyrənəndən sonra çox tələbələrdə mən belə bir şeylə görürəm. Onlar artıq kitabın belə deyək, davamını unudurur, belə deyək. Yəni, artıq əvvəlki başladığı sürətdə çalışmırlar üzərində, çalışırlar çoxluq conversationlara geçsinlər. Yəni, baxın, siz beginner səviyyəsində əgər hər hansı bir conversationa gedirsinizsə və orada danışıqlar advanced, intermediate səviyyəsində olarsa, siz ən yaxşı halda orada bir saat dinləməklə vaxtınızı keçirə bilərsiniz. Bu, heç bir halda sizin kommunikasiya qabiliyyətinizi artırmayacaq. Çünki siz orada təzə vocabulary, yəni söz bazası öyrənirsiniz, nə təzə qrammatika öyrənirsiniz. Dinləməyinizlə ki, heç onu da məsləhət görmürəm. Nəyə görə? Çünki orada conversation vaxtı sizin dinləyəcəyiniz insanlar native speakerlar, yəni ki, dil daşıyıcılar deyil. Dildaşıyıcıları deyil, onlar özləri də sonradan dili öyrənənlərdir və çox böyük ehtimalla ki, danışan vaxtda onların da çoxlu qrammatik səhvləri olacaq, sözləri kontekstdə yerində işlətməyəcəklər və s. və s. və s. Mən demirəm ki, bunlar pisdir. Siz təbii ki, iştirak edə bilərsiniz, amma gəlin baxaq, yəni həmin vaxtı, həmin zaman, çünki sizin üçün ingilis dili önəmlidir və siz hədəf qoymuşsunuz ki, mən bunu məhz bir il ərzində öyrənəcəm, düzdürmü? Yaxşı olmazmı ora sərf etdiyiniz vaxtı? Siz oturasınız evdə və davamlı şəkildə çoxlu listeninglər edin, dinləmələr edin. Özə xüsusilə əgər yenə deyirəm, beginner səviyyəsində ilk səviyyələrdən başlayırsınızsa, bu yaxşı olar ki, siz sadə dinləmələr götürür. Məsələn, balaca storybooklar var, şayə kitabları olurlar, onun içərisində disklə gəlir o. Yəni siz çalışın, oturun bir dənə, orada çoxlu unitlər olur, adətən 10-12 unit olur. Bir dənə unit, bir səhifəni dinləyin, təzədən təkrar-təkrar dinləyin, dinləyin, oxuyun, dinləyin, oxuyun, dinləyin, oxuyun və danışmağa cəhd eləməyin bu stajdə. Mən həmişə bunu deyərkən bir sizlə bənzətmə aparıram. Körpə uşağa baxın. Körpə uşağı doğulanda hardasa 1 yaşına qədər bu uşaq yalnızca dinləyir. Heç bir şəkildə danışmır. Danışsa belə qırıntılarla bəzi sözlər deyir və bir sözü o qədər təkrarlayır ki, o vaxta qədər ki, o sözü artıq o doğru deməyə başlayır. 2 yaşında da bu proses davam edir.
eyniylə dil öyrənməsi bax buna bənzəyir. Yəni siz hər hansısa bir şeyi öyrəndiniz, dərhal qaçıb onu conversationda işlətmək əvəzinə, çalışın oturun evdə o öyrəndiyinizi ayrı çoxlu dinləmələr edin. Çünki o dinləmələr də birbaşa dil daşıyıcılarından olduğu üçün sizin səhv etmə imkanınız və potensialınız getdikcə azalacaq. Yəni baxın, çoxlu tələbələr bizə müraciət edir, şəxsən mənim özümə. Bu günləri bizim tələbələr üçün nömrə bir problem budur, bu suallarla qarşılaşırıq. Mən intermediate level-a gəlmişəm, saysız hesabsız sözlər öyrənmişəm, çoxlu qrammatikal tapşırıqlar eləmişəm, heç bir qrammatikamda səhv yoxdur. Hətta TGDK-nın təklif elədiyi qrammatik çalışmalardan 25-25 yazıram və s. Amma mən niyə danışa bilmirəm müəllim? Mən axı niyə danışarkən sözləri yerli-yersiz istifadə edirəm? Mən niyə danışarkən mənim sürətim zəif olur? Mən niyə danışarkən bildiyim sözlər mənim ağlıma gəlmir? Cavab birdir, çünki siz kifayət qədər dinləmə etmirsiniz. Siz sadəcə qrammatikanı öyrənirsiniz, bəzi söz bazasını öyrənirsiniz və qaçırsınız conversationa və conversationa təbii ki danışarkən ilk öncə nə olur? Beyninizdə Azərbaycanca o cümlənin ingiliscəyə çevirməyə çalışırsınız. İngiliscə çevirərkən də mən görəsən səhv edərəm, birdən bunu deyərəm, yaxşı səslənməz, doğru səslənməz və doğrudan da çox hallarda doğru səslənmir. Və nəticədə nə olur? Yəni 1 il, 2 il, 3 il tələbə görür ki, yəni bunu bildiyindən artıq heç nə öyrənə bilmir. Və heç vaxt da bunun fərqində olmur ki, bu bilməməsinin səbəbi əslində onun tənbəlliyi deyil, əslində onun belə deyək də öyrənmə ilə bağlı düşündüyü problemlər deyil, əslində metodologiyadır. Belə deyək də, məsələn qısa bir şey deyim. Yəni sizə biz müasir dövrdə, düzdür, texnologiya əsrində yaşayırıq, düzdürmü? Yəni mən dediyim dinləmə metodu var. Ən yaxşısı bax əlinizə görürsüz bu telefonda, hamınızda var. Bugün telefonu olmayan, yəni smartfonu olmayan demək olar ki, heç kim yoxdur. Bir də bax belə bir naushniklər var, yəni fərqi yoxdur belə olsun. Şunurlu və şunursuzu var. Və sizə lazım olan da bu ikisidir. Bura yazırsınız listening-i öz səviyyənizə uyğun olaraq, bunu da salarsınız qulağına və dəfələr onu gün ərzində dinləyirsiniz. Dəfələrlə dinləyirsiniz, hətta başa çoxlu tələbələr deyir ki, müəllim, mən bunu başa düşürəm də bu teksti yenə niyə dinləyirəm? Mənim sualım budur, başa düşürsən, amma o səviyyədə danışa bilirsənmi? Yox, çünki yadda saxlayın. Bu sizin öz dilinizə də belədir. İnsan həmişə, insanın daha doğrusu oxuması ilə dinləməsi onun danışması və yazmasından üstün olur. Çünki biz həyatımızın çox hissəsini dinləməklə keçiririk. Yəni, istəsəniz, istəməsəniz belə dinləyirsiniz siz. Avtobusda oturursunuz, məsələn, gedirsiniz. Bəzi insanlar danışır. Siz məcbursunuz, onu dinləyirsiniz. Səsinə gəlir, amma danışmır. Yəni, danışmaq heç vaxt dinləmək qədər aktiv gəlmir. Amma bir şey yadda saxlayın. Yəni, danışmaq dinləməksiz mümkün deyil. Ona görə də mən, yəni, kursda da həmişə, yəni, biz kursda dərs versəyik belə, mənim həmişə müəllimlərə və özümə də tövsiyəm olur. Tələbələrimə tövsiyəm olur ki, bilirlər zaten tələbələrim, mən dərsimin 70%-ini dinləmə üzərində qururam. Mən verdiyim ev tapşırıqlarının 90%-ini dinləmə üzərində qururam. Mən heç vaxt tələbəyə demirəm ki, get çalış danış. Mən deyirəm ki, çalış dinlə, dinlə, dinlə. Çünki o dinləmək sizə zamanla artıq natural, doğru, səhvsiz, həm qrammatik, həm söz baxımından ingilis dili verəcək, doğru ingilis dili verəcək. Təşəkkür, sualım var ki, sən nəsə oradan? Mən maraqlı ki, belədirsə, onda biz kurslar gedməyə, ancaq evdə oturaq. Yox, bu yaxşı bir sualdır bu. Kurslara getmək vacibdir. O baxımdan ki, mən necə deyim? Yəni, məcbur deyil, ha, amma vacib ola bilər müəyyən vaxtlarda. Çünki mən adi bir şey deyəcəm sizə. Mən özüm universitet illərini Azərbaycanda, bir universitetdə ingilis dilində tədris almışam 5 il. 5 il oxumuşam və sonradan müxtəlif beynəlxalq imtahanlar da vermişəm, amma yüksək nəticələr yığmışam, amma İngiltərəyə gedəndə, orada təhsil, magistr təhsilimi alanda ilk qarşılaşdığım şey bilirsən nə oldu? Mən baxdım ki, mən ingiliscə danışanda ingilis dilini anlamıram. Doğru danışa bilmirəm, ancaq kitab dilində danışıram, akademik danışıram, səhv, düz. Sanki sənin yanındakı belə deyək də, partnerovu bezdirir. Və ondan sonra mən başa düşdüm ki, bəli, yəni kitabda olan İngilis dili bizə daha çox nə zaman lazımdır? Bizi hər hansısa beynəlxalq imtahana əgər hazırlayırsa. Yəni, təbii ki, danışığı da lazımdır, mən onun əhəmiyyətini danmıram. Amma danışığı səlis ingiliscə, düşünmədən, çaşmadan, bax, biz pronunciation məsələsi deyirik. Çox insanların kompleksi var burada. Deyir ki, mən danışarkən sanki sözləri düzgün tələffüz edə bilmirəm. Baxın, aksentlə tələffüzü qarışıq salmayın. Aksent önəmli deyil. O baxımdan ki, heç bir imtihanda sizin aksentinizə görə sizə qiymət verməyəcəklər. Əgər Britaniya və Amerika aksentiniz varsa, nə gözəl. Yoxdursa, özünüzü stresə salmağa dəyməz. Amma önəmli oldu ki, sözlər düzgün
tələffüz olunmalıdır. Sözlər düzgün nə vaxt tələffüz oluna bilər? Yalnız dil daşıyıcısından eşitməklə. Başqa bir əgər insandan sən ikinci, üçüncü dil daşıyıcılar deyək də, sonradan ingilis dil öyrənənləri sən daima dinləsən, okey, bu sənə yenə köbə olacaq, amma dil daşıyıcından qulaq astığın qədər effektiv heç vaxt ola bilməz. Okey, ona görə mən bir daha qayıdıram mövzumuzun başına, elə sonu da buna bitirəcəm. İngilis dilində səlis, tələffüzünüzün gözəl olmasını istəyirsinizsə, öyrəndiyiniz vocabulary, yəni ki, söz bazasını vaxtı-vaxtında, yerli-yerində düzgün şəkildə istifadə etmək istəyirsinizsə, siz ingilis dili öyrənmə prosesinin 70, bu statistikada, amma mən deyirəm 90%-ni hələ-hələ ikinci levellarda dinləməyə sərf etməlisiniz. 6 ay bu şəkildə gəl dinləyərsiniz. Bunu şəxsən özüm praktikadan keçirmişəm. Baxmayaraq ki, mən akademik inglişdən çox güclüydüm, amma yenə deyirəm, ingilis dilə getdiyim zaman artıq insanlarla danışanda başa düşdüm ki, yox, o ingilis dili, o ingilis dili deyil. Universitetdə uğurlu olarsınız, amma küçədə insanlarla o kinoda eşitdiyiniz, mahnıda dinlədiyiniz və ya hər hansısa bir kontekstdə iki ingilisin bir-birinə danışarkən, bunlar nə danışırmı, heç də başa düşmürəm demək istəmirsinizsə, mütləq şəkildə onların listinində çox olasın. Mən bu mövzunu davam edəcəm. Yəni, bu sadəcə mövzumuzun, rubrikamızın birinci mövzusudur. Mən listeningə hamı bilir, zaten mənə tanıyanlar, mən nə qədər əhəmiyyət verirəm. Çünki praktik olaraq effektini də görmüşəm, tələbələr də görür, məndən dərs alan tələbələr də bunu təsdiq edə bilərlər. Mən isə sadəcə kiçik bir məsləhət verdim. Bu məsləhət isə detallı olaraq, konkret olaraq hansı kitabdan, nə şəkildə, gündə neçə saat edilməsi barədə gələcək videolarımızda məlumat verəcəm. Oldu. Sağ olun və dinləməyə davam edin.